Qulun ayaqları yerindən tərpənməyəcək. Bəzi rəvayətlərdə gəlir ki, Rəbbinin önündən tərpənməyəcək, üzülməyəcək. Ta ki, 4 şeydən soruşulmayınca. Ən umrihi fīmə əfnə. Ömrünü nədə tükədib, nədə tələf edib? Elmini nə əməl edib onu inan? Və ən məlihi min əynə iktəsəbə və fīmə ənfəq. Malı hardan qazanıb, hara xərcləyib? Bir şey haqda soruşulacaq, lakin 2 sualla. Və ən cismihi fīmə əblə. Və cəsədindən onu nədə hədər edib, tələf edib. Ona görə bil ki, biz heç də təkcə dediyimiz sözlə mömin deyilik. Əksinə, Allah üçün tərk etdiyimizlə, Allah'tan qorxub səbr etdiyimizlə də möminik. Ona görə qorxmuruq ki, muizəni eşitməyərik və eşidə bilmərik. Lakin qorxuruq ki, eşidib əməl etmərik, eşidərik, bizi dəyişməz. Təhlükə xətada deyil, səhvdə deyil, xəta bəşər üçün təbii haldır. Allah'ın yazdığı da Adəm övladına. Lakin təhlükə bu səhvə, bu xətaya don geyindirməkdir, bəraət qazandırmaqdır. Ona görə diqqət edin. Etdiyiniz səhvlərə din libası geyindirməyin. Din donu geyindirib onu fiqh adlandırmayın. Və diqqət edin. Məsciddən çıxdıqda artıq bu kəlmələri eşitmişsiniz. Qəlbimiz dəyişib, yoxsa yox, sual verin nəfsi bizə. Kim qəlbində bir ağrı hiss etsə, bu rəhmətdir.